Hər vaxtınız xeyir dostlar. Bugün mən sizə Amerikalı psixoloq Paul Ekman'ın müəllifi olduğu Hissləri Oxuma kitabından bir neçə üz mimikasını necə oxumalı olduğumuzu, necə başa düşməli olduğumuzu təqdim edəcəm. Gəlin vaxt itirmədən baxaq. Şəkil nömrə 1. Biraz gəmginlik. Əgər uyğun söz axtarsanız, kefsiz, kədərli, depressiv hal kimi söz və söz birləşmələrindən də yararlana bilərsiniz. Bu ifadə əsasən bir qədər inən yuxarı göz qapaqlarından bəlli olur. Yorğunluq və yuxusuzluq zamanında göz qapaqları gəmginlik halı ilə çox oxşar bir vəziyyət aldığından bu ifadə alternativ hal kimi də nəzərə alına bilər. Lakin yorğunluq zamanı göz qapaqlarının enməsi ilə bərabər bir çox hallarda gözlərin fokusunun itməsi də nəzərə çarpır. Bəzi hallarda bura əsnəmə və ya baş titrəməsi də əlavə olunur. İyrənmə hissi. Yenidən digər əlaqəli terminlər diqqət çəkə bilər. Lakin qəzəb ailəsindən olan terminlər heç biri, misal üçün, qıcıqlandırılmış və ya əsəbləşdirilmiş kimi sözlər bu hala uyğun deyil. Buna işarə edən əsas amil gözlərin daralmasına və burnun qırışmış görüntü almasına səbəb olan üz əzələsinin bir qədər yığılmasıdır. Yenidən azacıq qəmginlik. Bu dəfə yüngülcə aşağı dartılmış ağız kənarlarından bəlli olur. Burada əks olunmuş dodaqların vəziyyətini bir nömrəli fotodakılarla müqayisə etsək, görərik ki, oradakı dodaqlar gərgin halda deyillər. Kədər, dodaqların və göz qapaqlarının ayrı-ayrı və ya bircə aldığı vəziyyətlə ifadə olunur. Bir qədər sevinç. Bu təsvirdəki terminin yerinə məmnunluq, hər bir şeyin öz qaydasında olması, yaxşı əhval-ruhiyyə kimi söz və söz birləşmələrini də işlədə bilərik. Burada dodaqların vəziyyətini birinci şəkildəkilərlə müqayisə edə bilərsiniz. Güclə idarə olunan və ya zəif müşahidə olunan qəzəb. Bu, həmçinin qətiyyət də ola bilər. Burada bu hisslərdən hansının ifadə olunmasından tam əmin olmaq olmur. Çünki yeganə ipucu bir-birinə sıxılaraq nazikləşmiş dodaqlardadır. Amma nə qədər çox məna ifadə etsə də, bu nüansı gözdən qaçırmaq olmaz. Ona görə ki, siz belə bir üz ifadəsi ilə qarşılaşdıqda biləcəksiniz ki, qarşıdakı şəxs deyilən sözdən yaxud edilən əməldən sonra qəzəb və ya qətiyyət göstərmək istəyir. Bu, artan qəzəb hissinin ilkin göstəricisi ola bilər. Üzləri oxumaqla qəzəbi müəyyən edə bilərsiniz. Bu isə zamanı geri çəkib dəyişə bilməyəcəyiniz hadisələrdən sizi xəbərdar edəcək. Bəzən bu ifadə qarşıdakı şəxsin öz hirslənməyindən xəbəri olmadan belə onun üzündə yaranır və sizi onun əsəbləşməyindən xəbərdar edir. Zəif və ya güclə idarə olunan qorxu. İnsanlar bu üz ifadəsini adətən iyrənmə kimi yozaraq səhvə yol verilir. Qorxu göstəricisi olan burada azacıq gərgin hala gətirilmiş dodaqlardır. Qorxu hissi keçirmiş bir insan həmin hadisə haqqında danışarkən və ya onu xatırlayarkən üzündə belə bir ifadə yaranır. Hətta həmin an artıq o qorxu hissini yaşamasa belə. Yenidən iyrənmə hissi. Belə bir his bu dəfə gözlərin və burnun vəziyyətindən deyil, üst dodağın azacıq yuxarı yönəlməsindən sezilir. İkrah və ya aşağılama da bu cür ifadə oluna bilər. Narahatlıq, bəxtsizlik, acınacaqlı vəziyyət yaşamaq, təlaş içində olmaq. Bunların hamısı hədəfə aparan bir yolda hər hansı bir maniə ilə üzləşən insanın yaşadıqlarının göstəricisidir. Bəlkə də bu həddən artıq səylə idarə edilən qəzəbi ifadə edir. Enən qaşlar və gərginləşmiş dodaqlar buna işarədir. Qəzəbin gizlədilmiş forması. Yeva şən görünür, çünki o gülümsəyir. Gidelim ki, şəkildəki qızın adı Yevadır, bu müəllifin qızıdır.
amma qaşları pozitiv əhvala uyğun gəlmir. Bu, qəzəbi şadiyana bir təbəssümlə örtmə cəhdi də ola bilər. Qaşların vəziyyəti bunu bizə bildirir. Bundan əlavə, burada qəzəb və sevinç hissinin qarşıq ifadəsi də ola bilər. Və ya, çaşqınlıq içində olan bir adamın öz emosiyalarını əyləncəli şəkildə ifadə etməsi ola bilər. Qaşların mövqeyi 8-ci təsvirdəki kimidir. Sadəcə olaraq burada onların vəziyyəti daha qabarıq şəkil almışdır. Qorxu və ya təəccüb. Ya da ki, gərgin halda diqqət yetirmə. Üz ifadəsində olan işarə təkcə yuxarı qalxan üst göz qapaqları ilə məhdudlaşanda hansı hissin yaşanması barədə qərar vermək çətin olur. Əgər bu, qorxu və ya təəccübü ifadə edirsə, deməli bu hisslər ya çox zəif yaşanır, ya da ki, hisslər güclü olsa da, qarşıdakı şəxs onları sərt şəkildə idarə edir. İdarə olunan qəzəb. Yetərincə, lakin yenicə qızıq hissi keçirmə. Və ya fikrinə cəmləmədə çətinlik yaşama. Əgər işarə yalnız yuxarı qalxan qaşlarla kifayətlənirsə, qarşıdakı şəxsin ümumi halı vəziyyəti düzgün qiymətləndirməyə kömək edə bilər. Narahatlıq, ürəyinə xof düşmə və ya idarə olunan qorxu. Qaşların belə bir vəziyyət alması bu hisslərin yaşandığını təyin etmək üçün ən etibarlı əlamətlərdən biridir. İdarə olunan qəzəb və ya qıcıqlanma. Burada həlledici işarəni bir qədər önə çıxan alt çənə verir. Aşağı göz qapaqları bir qədər gərgin haldadırlar. Hörmətsiz, aşağılayıcı tərzdə yanaşma və ya özündən razılıq əlaməti. Ağzın bir küncündə olan gərginlik, yəni yığılma, bu qəbildə olan emosiyalardan xəbər verir. Bütün bu şəkillərlə tanış olduq, lakin bunlar haqqında əlavə məlumatlar əldə etmək üçün, yəni ətraflı bu üz mimikaları və buna oxşar mimikalar haqqında əlavə məlumatlar əldə etmək üçün bütün kitabı oxumağı sizə məsləhət görərdim. Sonda isə sizdən xahiş edirəm ki, əgər kanala abunə deyilsinizsə abunə olasınız, videonu bəyənib dostlarınızla paylaşasınız. Təşəkkür edirəm.